Bir neçə gündür İmişli rayonunda barama tədarükü davam edir. Ötən illər ərzində baramaçılıq üzrə təcrübə toplayan kümçülər bu ildə ənənəyə sadiq qalaraq yüksək məhsul əldə edib. Rayonun Qaralar kənd sakini Tacəddin Əhmədov söyləyir ki, toxumların pulsuz olaraq yerlərdə kümçülərə çatdırılması, eyni zamanda məhsulun təhvil alınması baramaya olan marağı artırır. Elə bu məqsədlə cari ildə 40 qram toxum götürərək 80 kilogram yaş barama təhvil verdik deyə kümçü söyləyir. Demək, regionlarda olduğu kimi İmişli rayonunda da ipək qurdu saxlanılması artık ənənə halına çevrilmiştir. Dövlət tərəfindən pulsuz verilən toxumları biz kümçülər tərəfindən götürülür, təhvil götürülür və bir ay müddətinə saxlanılır müəyyən şəraitdə, lazım olan şəraitdə və bir ayın sonunda təhvil verilir, dövlətə təhvil verilir. İmişli Dövlət Aqrar İnkişaf Mərkəzinin heyvandarlıq sektorunun baş məsləhətçisi bildirir ki, cari ildə 220 qutu olmaqla 4 kilogram, 180 qram toxum 112 kümçüyə paylanılıb. İmişlidə 220 qutu qaxtamazlıq mərkəzindən barama toxumu götürülüb, 112 kümçə arasında paylanmışdır. Hal-hazırda barama tədariki istehsal olunur, tədarik olunur. Bugünə qədər 6 tondan artıq barama tədariki olmuşdur. Artıq rayonda barama tədariki davam edir və 6 tondan çox yaş barama təhvil verilib. Cari ildə hədəf 8 tondan çox məhsul tədarik etməkdir. Xanım Mircəfərli, Aydın Yavərzadə, Dünya TV.